Hər vaxtınız xeyir əziz izləyicilər. Hər birinizi Ramazan bayramı münasibətilə təbrik edirəm. İnşallah qəlbinizdə olan, sizin üçün xeyirli olan bütün arzularınız həyata keçsin. İndi isə keçək videomuza. Bu videomuz doğru bildiyimiz yanlışlar başlığı altındadır. Demək olar bir çox tələbələrdə bu yanlışlara rast gəldiyimə görə belə bir video çəkmək qərarına gəldim ki, ən azından faydalana biləcəyinizi düşünürəm. Deməli, baxaq, birinci variantımızdan, elə birinci, yəni sıramızdan başlayaq. Satqınlıq sözü, böyüklük sözü. Satqınlıq sözündə sözün kökü satmaq feilidir. Satmaq feilindən satqın sifət əmələ gəlib. Satqın insan necə insan? Satqın sifətindən də satqınlıq ismi əmələ gəlib. Sizdən soruşulanda ki, bu söz hansı nitq hissəsindən yaranıb, heç vaxt onun kökünə baxmayacaqsınız. Bir söz nədən yaranıb deyirsə, sonuncu leksik şəkilçi nəzərə alınmamaq qalantisə götürülür. Yəni, belə loridir də desək, sonuncu leksik şəkilçinin üzərini örtüb qalan hissəyə baxacaqsınız. Yəni, satqınlıq sözündə lıq şəkilçisinin üzərini örtsək, satqın insan necə insan sifətdən yaranıb. Həmçinin böyüklük sözü. Böyümək nə etmək? Böyüməkdən böyük, böyük bina necə bina? Böyüklük nə? İndi soruşulanda ki, bu söz hansı nitq hissəsindən yaranıb? Yenə lüç şəkilçisinin üzərini örtəcəyik. Böyük bina necə bina? Deməli, sifətdən yaranıb. Bu qaydamızı mütləq yadınızda saxlayın. İndi isə keçək ikinciyə. Elə insan var ki, bir də elə danışır ki. Sizdən soruşula bilər ki, birinci cümlədə elə hansı nitq hissəsidir, ikinci cümlədə elə hansı nitq hissəsidir. Bəzən fikirləşirlər ki, elə insan bir də elə danışır. İnsan isim olduğuna görə eləni burada sifət düşünürlər və yaxud elə danışır, danışır hərəkət olduğuna görə, fiil olduğuna görə eləni burada zərf düşünürlər. Ancaq həqiqətən tamamilə yanlış bir fikirdir. Yadınızda qalsın ki, elə sözü amonim sözdür, düzdür. Elə sözü bir əvəzlik olur, bir də ədat olur. Bir əvəzlik, işarə əvəzliyi. Bir də dəqiqləşdirici ədat. Yəni, elə sözü nə sifət, nə də zərf ola bilmir. Sadəcə həmin nitq hissələrini əvəz edir. İndi elə insan, burada soruşuram necə insan, yanında da isim gəldiyinə görə sifəti əvəz edib. Və yaxud elə danışır, necə danışır, yanında fiil gəldiyinə görə zərfi əvəz edib. Ancaq zərfdir deyə bilmərik. Əvəzlikdir, sadəcə zərfi və ya sifəti əvəz edir. Yadınızda qalsın ki, elə sözünə siz sual verə bilirsinizsə, o həmişə əvəzlik olacaq. Sual verə bilməyəndə isə ədat olur. Məsələn, burada sual verə bilirəm. Elə insan var ki, soruşulam necə insan? Və yaxud elə danışır ki, necə danışır? Sual verə bildiyimə görə əvəzlikdir. Sual verə bilməyəndə isə, məsələn, tutaq ki, deyirəm, elə mən də bunu deyirəm. Burada eləyə sual vermək olmuş. Sual verə bilmədiyimizə görə elə orada ədat olacaq. İndi keçək üçüncüyə. Düzgünlük sözü. Demək olar ki, bir çox tələbəni çaşdıran sözlərdən biridir bu düzgünlük sözü. Düzgünlük sözündə sözün kökü düz. Düzdən düzgün, düzgündən düzgünlük. Düz sözü amonim söz olduğuna görə sizdən soruşa bilər ki, düz sözü burada sifətdir və yaxud feildir. Düz insan necə insan? Burada sifətdir. Kitabı yerinə düz desəm, burada feil olacaq. Ancaq buradakı sözün kökündəki düzün hansı olduğunu bilmək üçün ya gərək şəkilçini bilim, məsələn, gün şəkilçisi hansı nitq hissəsini artırılır. Ya gərək onu bilim, ya da tutaq ki, şəkilçini unutmuşsunuzsa necə tapa bilərsiniz? Bu gün şəkilçisi ilə bağlı bir söz düşünməyə çalışın. Tutaq ki, deyirəm əzgin sözü. Əzgin sözündə sözün kökü əzmək feili. Əzmək feilindən əzgin necə sifət yarandı? Əz feil olduğuna görə dəqiqləşdirdim ki, burada feildirsə, bu gün şəkilçisi, gün şəkilçisi deməli feili artırılır. Və yaxud yorğun sözündə. Yor, nə et? Feil olduğuna görə deməli bu da doğrudur. Yorğun, necə? Deməli feildən sifət yaratdı. Düzgünlük sözündə də sözün kökü düzmək feili. Feildən sifət, düzgün, necə? Düzgünlük nə isim? Bayaqçı qaydaya nəzər salsaq, yadımıza salaq. Düzgünlük sözü soruşsa ki, hansı nitq hissəsindən yaranıb? Yenə sonuncu leksik şəkilçini örtəcəksiniz. Düzgün insan necə insan? Deməli sifətdən yaranıb. İndi isə keçək dördüncü qaydamıza. Deməli, baxaq, kimya sözü kimyəvi. Elə şəkilçilər var ki, həmin şəkilçilər sözü artırılan zaman sözün kökü dəyişəcək. Məsələn, burada vi şəkilçisidir, sözün
sözü artırıldı, sözün kökü dəyişib kimya olub. Və yaxud mənadır, vi artırıldığına görə mənə olub. Əşyadır, əşya olub. Deməli, bu sözlərdə sözün kökü dəyişib. Ona görə sizdən bu sözün quruluşun soruşsa, mütləq yadınızda qalsın ki, həmin sözləri biz düzəltmə götürə bilmərik. Çünki sözün kökü bir məna ifadə etməlidir. Burada kimya deyə bir heç bir məna ifadə etmir. Kimyəvi sözün kökü olacaq. Və yaxud mənəvi, və yaxud əşyəvi. Bunların hər biri sadə söz hesab olunur. Bugünlük bu qədər əziz izləyicilər. İnşallah gələn videolarımızda görüşmək ümidi ilə sağlıqla qalın.